Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müdafiə Nazirliyinin saylı hərbi hissəsinin hərbi qulluqçusu əskər Əliyarov Riyad Məmmədoğlu Kəlbəcər rayonu ərazisində elektrik cərəyanının vurması nəticəsində həlak olub. Big As Unikala istinadən xəbər verir ki, Riyad Əliyarov Xaçmaz rayonunun Xudat şəhərindəndir. Vəfat edən əskərimizin özündən böyük iki qardaşı var. O, evin son beşiyi imiş. Riyad Əliyarovun valideynləri Xudatda zəhmətkeş insanlar kimi tanınırlar. Qeyd edək ki, Riyad Əliyarov sabah Xudat şəhərində torpağa tapşırılacaq. Allah rəhmət eləsin. Amin.